Salam, hörmətli dinləyicilər. Biz burada deməli driverlər yazacağıq özüm üçün. İndi isə baxaq görə bizdə driverlər var ya yox. Microsoft'un driveridir. Baxırıq burada. Görürük bizə səhv eləyə yox. Səhv deyəndə baxırda indi driver yenilənməli və nə isə ola bilsin ki, sizdə kompüterdə driver yazılmasın. Onun üçün biz nə etməliyik? O barədə biz yəni baxırıq. İndi isə bunu tapmaq üçün problemi kompüter deməli sağ düyməni vururuq burada problemi kompüter vururuq açılır həmin yerdə dispetcher ustrostoya gəlib çıxırıq və çıxmamışdan əvvəl sizə nə deməli bizdə burada deməli driver pack proqramı var driver pack ki verin köçmüşəm yəni mən də o vaxt köçmüşəm 2015-də 2016 mənə lazımdır çünki məndə bu proqramı açdım indi deyir ki məndə driverlər könədə ustanovit eləyə yoxsa abnovit eləyə mən qoyuram ustanovit vuruçunuyum yəni ki mən bunu ənə ustanovit eləyim siz bir fikrimi dediyim yəni çox proqramlar hansı ki siz köçürmüşsünüz 7-yə gedir elə bilməyin ki onlar sizdə 10-cu versiyaya getməyəcək 7 gedən proqramlar ilə hamısı 10-cu versiyaya gedir. Gözləyirik bu driver pack solution proqramı açılsın və orada biz driverləri baxaq görə əllə hansı lazımdırsa seçək. Ustanovka eləyə. Proveka zagruzka tanlı izoplasin server məlumat yəni yığır. Farmer paradox ustanovka driverə yəni hansı driver lazımdır. Deməli düzəldi. Deməli bizdə kompüterin adı çıxdı. Deməli Windows 8-də bu TOS 9-da başladı. Və 10-da TOS beləncik göstərdi. Deməli bizdə nədir? O bizdə baş gücür idi. Burada isə baş gücür göstərir. Deməli good driver utility məni göstərdi. DirectX 9 MS və sair driver utility. Deməli bu nədir? Bizdə yəqin ki var. Net framework də var. Ustanovit все, yəni hamısı ustanovka eləyək, yoxsa peritlaqat abnovleni driverə pokazat üçün ustanovleni driverə mənə peritlaqat abnovleni hansın yenilənmə və s. lazımdır Microsoft və s. Wi-Fi lazımdır və bunlar lazımdır deməli ustanovit все vururum deməli burada bizdə element ustanovki utility robot driver driver pack program computer connect driver booster pass internet onu köç bax hamısını köçürdür hansı driver lazımdı bizdə abnovit onu eləyir sonra bu visiti deməli bu nə qədər 1.5-di bu bizə hazırdı burada da scores sürət yəni köçürmə sürəti göstərdi. Nə qədərdi? 38 MB-dı, 53 MB-dı. Deməli ustanov qapında o artıq köçürdü ustanov qili qarma qatışıq düşdü hamısı. Video karta, video karta çox olacaq. AMD HD 5 seriya. Wi-Fi vəsait. İndi isə mən pauzanı vururam. Videonu sonra davam eləyə bu ustanov yəni köçürdəndən sonra davam eləyərək hamısı yaşıl olandan sonra çünki çox gedəcək bundan baxırıq biz burada görürük ki deməli nədir driver ustanov qolunda hamısı burada deməli nədir Mozilla Maintain Service deyir ki yəni 24 udalit Bunu udalı diliyirik. Bizə lazımdır. Çünki Mozilla-dan mən istifadə eləmirəm. Close. Servisidir bu şey. Sonra deməli media getdi. Yandex panel attach. Yandex də mənə lazımdır. Udalı diliyirəm. Manager browser. Manager browser də mənə lazımdır. Delete nişanlatını təmizləyirik.
Sonra Mozilla. Ha, deməli Mozilla da yazdı bura. Çıxıb baxaq. Hər ehtimala qarşı qalsın, browserlə qalsın. İstifadə eləməsəm belə, deməli belə yıxaq. Bu bura. İkincisi Pozur. Yandex browser'ı da pozacağım. Fakat şu körek sonra neler var? Kaspi antivirüsü hiç, kontrol hiç, driver paket. Demek bundan sonra biz Yandex pozarıq. Yandex lazımdır bize. Evet. Driver hissesine kaydırıq. Demek driver utility. Bir quş hamısı var. Ustanavit все. Aha. 9. Apıçın rejim. Burada nəsə var mı? Mənim yadımdan çıxdı, o nədir? Biz burada driverləri ustanovka elədik. Deməli, udalit, hə, burada çıxıb. Heç mən də fikir vermədim. Deyirəm, mən niyə udalit olmuram? Aha, Yandex-i də udalit. Yandex. Udalit niyə? Ha, buradan da çıxdı udalit. Udalit browser. Camtasia Studio qalsın və s. Biz deməli bizə lazım olan driveri zaps elədik. Operanı zaps elədik və s. Diqqətinizə görə çox sağ olun. Gələn videolara qədər. Gələn videolardan biz növbəti Windows 10-da nələr eləyəcəyik, siz özünüz görəcəksiniz. Like vurun, kanalımıza yazın.